Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin koronaviruslu xəstələrin müalicəsi üçün nəzərdə tutulan modul tipli hospitalının qısa müddətdə inşa edilərək istismara verilməsi virusla mübarizədə dövlətin atdığı mühüm addımlardan biri olub. Paytaxtın Zığ qəsəbəsində yerləşən bu modul tipli hospital ən müasir standartlara cavab verməklə koronavirus infeksiyasına yoluxmuş xəstələrin müalicəsində mühüm rola malikdir. Fövqəladə Hallar Nazirliyi bildirir ki, son günlər bəzi sosial şəbəkələrdə və kütləvi informasiya vasitələrində hospitalın fəaliyyəti ilə bağlı həqiqətə uyğun olmayan böhtan xarakterli məlumatlar yayılır. Belə ki, vaxtilə hospitalda çalışmış və müqavilə müddətinin bitməsi və ya işində yol verdiyi nöqsanlar səbəbindən vəzifəsindən kənarlaşdırılan bəzi şəxslər qanunsuz şəkildə işdən azad edildiklərini əsassız olaraq iddia etməklə müəssisənin fəaliyyətinə kölgə salmağa çalışır. Əsasən də yanvar ayı üzrə əmək haqlarının gecikdirilməsini əsas gətirən bəzi əməkdaşlar bu məsələni başqa istiqamətə yönəltməyə və bununla da ictimai fikri çaşdırmağa cəhd göstərirlər. Nazirlik qeyd edir ki, fəaliyyəti dövründə tibb mərkəzinin koronaviruslu xəstələrin müalicəsi üçün nəzərdə tutulan modul tipli hospitalında 2500 nəfərdən çox tibb və qeyri-tibb personal müqavilə əsasında fəaliyyət göstərib. Bu müddət ərzində işçi heyəti üçün bütün zəruri və lazımi şərait yaradılıb. Onların qanunvericiliyə uyğun olaraq əmək müqaviləsində göstərilmiş tələbləri təmin olunub. Hospitalda yanvar ayı üzrə əmək haqlarının gecikməsi ilə bağlı vurğulanıb ki, qanunvericiliyə uyğun olaraq personalın əmək haqqı müvafiq dövlət qurumlarında razılaşdırıldığından bir qədər vaxt itkisinə səbəb olub. Artıq məsələ həllini tapdığından yaxın günlərdə modul tipli hospitalın bütün əməkdaşları əmək haqlarını alacaqlar. Hazırda 2021-ci ilin smetasının modul hospitalinə aid olan smeta büdcə təsdiqlənməyib və maliyyəşmə açılmayıb. O da ondan irəli gəlir ki, bütün xərclər üzrə araşdırmalar Maliyyə Nazirliyində sonra icbari sığorta tərəfindən araşdırılır, Nazirlər Kabinetində yönləndirilir. Nazirlər Kabinetində öz növbəsində onu araşdıraraq icbari sığorta icra etmək üçün sərəncam imzalayır. Hal-hazırda, necə dedim, büdcə təsdiqlənməyib. İşçilərin əmək müqaviləsi oktyabr ayından aylıq bağlanır. O da ondan irəli gəlir ki, dolu çarpayı hesabı ilə işçilərin onlara xidmət etdiyi sayıdır nəzərdə tutulur. Hal-hazırda xəstələrin azalması ilə əlaqədar bəzi çarpaylar boş qalır, onları da xidmət eləməyə ehtiyac yoxdur. Nəticədə də işçilərin bir qismi ixtisara düşür deyəndə onlar müqavilə üzrə işləyirlər, onların müqaviləsi bir ay əhatə edir. Ay ərzində vaxtı çatanda müqavilənin, o müqavilə xitam verilir. Onu da elə bir 3 gün əvvəl işçiyə məlumat verilir ki, o sizin müqavilənizin vaxtı bitir. Onun nəticəsində də işçilər işdən azad olunur. Hospitalda xəstə sayının azalması xidmət heyəti ilə qanunvericiliklə müəyyən olunmuş müqavilələrə xitam verilməsinə səbəb olub. Müqavilələrə xitam verilərkən əməkdaşların peşəkarlığı və nizam-intizamı nəzərə alınıb. Daha yüksək peşəkarlıq nümayiş etdirən əməkdaşlarla müqavilə müddəti yarım ştat cədvəli əsasında uzadılıb. Bütün müqavilələr 3 aylıq bağlanmışdı işçilərlə. Sonra biz qərara gəldik ki, xəstələrin sayına əsasən bu rəqəm dəyişməsinə əsasən biz qərara gəldik ki, bütün əmək müqaviləsinin tarixləri bir aylıq müddətinə dəyişir. Və hər ayın axırında növbəti ayına görə, proqnozlarına görə biz qərar verirdik. Kimlərin müqaviləsini davam etdirək və kimin müqaviləsini qeyd edək ki, Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin koronaviruslu xəstələrin müalicəsi üçün nəzərdə tutulan modul tipli hospitalının bütün əməkdaşları qanunvericiliyin tələblərinə uyğun olaraq sosial sığortaya cəlb olunublar. Bununla bağlı kütləvi informasiya vasitələri və sosial şəbəkə istifadəçilərinə bir daha müraciət edərək, daxil olan məlumatları yaymazdan əvvəl nazirliklə dəqiqləşdirməyə və həqiqətə uyğun olmayan məlumatları yaymamağa çağırırıq.